Salam, hər vaxt xeyir olsun. Masazır qəsəbəsində, Kəli Masazıra, Masazırda, avtobus dayanıcına yaxın, məscidə yaxın belə bir 3 mərtəbəli ev satılır, həyət evi satılır. Biz hazırda evin qabağındayıq. Daxil oluruq evin içərisinə. Buranın qaraj kimi də istifadə etmək olar, ev kimi də istifadə etmək olar. Buranın mətbəx də eləmək olar. Ev istipoldur. Biz daxil oluruq ikinci mərtəbəyə. İkinci mərtəbədə sanitar qovşağı, mətbəxidir. Dediyim kimi ev istipoldur, iki daşdan tikilib, qupçalıdır. Bu da bir otaqdır. Keçirik üçüncü mərtəbəyə. Bu da üçüncü mərtəbədir. Bu bir otaq. Döşəməsi laminatdır. Kom sistem yerləri qoyulub. İki daşdan tikilib. İkinci otaqdır. Bu da üçüncü otaqdır. Yəni dörd otaqdan ibarətdir. Qupçalıdır, ipoteka yararlıdır. Birinci mərtəbədə qarajıdır. İkinci mərtəbədə bir otaq sanitar qovşağı. Üçüncü mərtəbə 3 dənə otaq. 85 min manat endirim olacaq qiyməti. Diqqətinizə görə çox sağ olun.